nəşriyyatı Çekapaltı sınaq imtahanı 3-cü sinif sual 31. Azərbaycan Respublikası şimaldan hansı ölkə ilə qonşudur? A bəndi Türkiyə. Xeyr, Azərbaycan Respublikası Türkiyə ilə cənub-qərbdən qonşudur. Bu yanlışdır. B bəndi İran. İran bizim cənub qonşumuzdur. Yəni bu da yanlışdır. C bəndi Rusiya. Bəli, Azərbaycan Respublikası şimaldan Rusiya ilə qonşudur. Bu doğrudur. Və D bəndi Ermənistan. Ermənistan Azərbaycan Respublikasının qərbdən qonşusudur. Deməli, bu da yanlışdır. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.